talebesi. Sevdiğinden hektar eksik. Aşıq gəlib, Samirə gəlib. Xeyr. O da iki dənə əjdaha dönübdür. Məsələ bundadır ki, ikinci Samirəni neynirsən? Mən razıyam, mən razıyam. Onu da düz deyirsiniz, amma doğrudan ürəkdən. Mənim əzizim, mən aşıq gəlsin, aşıq istəyirəm deməkdən daha bir təhər oldum. Yaxşı, bu qədər xanırdım, yetirdi pərvərdigar, valla. Mən istərdim ki, tanıyaq. Hər vaxtınız xeyir. Mən Mirzəyeva Ləman İsmail qızı, Bakı şəhərindən qatılmışam. 20 yaşım var, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti 4-cü kurs tələbəsiyəm. İncəsənət. Aşıq sənət üzrə təhsil alıram. Bəli, bəli. Sən qəbul olanda... Bizə belə bir şey var da, yəni qəbul olanda tələbələr bölünürlər, amma birinci kursdan sonra onların ixtiyarı var ki, müəllimini dəyişə bilər, yəni ürək istəyən başqa bir müəllimdə təhsil ala bilər. Sən bu 4 ildə dəyişmədin, mənə gəlmədin, amma inanıram ki, bugün mənə gələcəksən. Bugün mənim komandama gələcəksən, Ləman. Əsl provokasiyondur, müəllimi də deyir, dəyişkinlə gəl, müəllimlə məşğul oldu. İlqar müəllim. Aycan, bax, Ləman xanım, bir şey deyim sizə də. Bax, sən saz çalırsan, mən sənin qaval çalanın olaram. Valla, istəsən, bax, sənin balaban çalanın olaram. Bax, öyrənərəm zurna çalmağı, zurna çalanın olaram. Və nəsə bir şey fikirləşib səndən, yəni ki, duetlə təqdim eləyərik də, yəni bu müsabiqədə. Hər halda sən peşəkarsan, bilirəm, çox gözəl ifa elədin. Həqiqətən peşəkar bir ifa idi. Nə dərəcədə sənə, yəni ki, mənim köməyim yetər, mən özüm də hələ bilmirəm. Amma mən onu bilirəm ki, deməli, Emin Sabitoğlunun çox...
gözəl bəstələri var, sazla ifada, yəni ki sazla ifa olunub. Xədicə xanım ifa eləyib, sazda yəni ki saz müşayiəti ilə ifa olunub. Bəli, yəni bu bəli, kimi gözəl bəli bəstələri səndən bəli. Hazırlayıb böyük sevə-sevə yəni ki təqdim eləyə bilərdik. Bizim başka bir janrda yani aşıqlar İlqar müəllim aşıqlarımız tək ixtisas dərsi deyil əlavə olaraq notla bəstəkar əsərlərini də biraz oxuya bilərsən başqa bir musiqi oxuya bilərsən mahnı janrında digər janrlarda müraciət edirəm belə xarici də var Azərbaycan musiqiləri Azərbaycan musiqiləri bugün biz doğma nəğmələri eşidirik Yani estrada da var. Olar. Sen değil yaxı başka janrda. Gözel olabilir onu. Elbette hiçbir problemi yoktu. Ona göre seçim senindi. Gözel bala. Serbest ol. Niye kövreldin bile? Gözlerini sildin. Üzünü gizlemekle. Neyi gizledebildin? Ay Ləman. Sağ ol Ləman. Sən səhnəyə çıxanda mənə bildim Samirə gəldi. Samirə xanım mənim kumirim. Dərs prosesində belə şeylər çox baş verir. Mən bilirsiniz müəllimik. Və mən görürəm ki, başqa müəllim tələbəsi, amma Gülyaz kimi oxuyur, Gülyanaq kimi oxuyur. Gedirlər dərslərində doktorlar, sevgidəndir və biz özümüz də tələbələrə həmişə deyirik ki, çalışın, baxmayaraq ki, müəlliminiz başqa adamdır. Yəni digər müəllimlərin də dərslərinə gedin, oturun, öyrənin, bəhrələnin. Yəni bir sahədə yetərli olmaz. Ləma Seçim eləməli. Sazını sezdi Ləmanı. Bəlkə sən özün bir saz sazını dinlədik. Nazını gördük. Onun hələ mənə bir saz ifası borcu var. Sən saz borcun var. Mənim İlqar müəllimə saz ifa borcum var. Borcum var, bəli. Amma Ləmanın seçimindən sonra o baxır, Ləman məni seçsə, mən o coşa gələcəm və gedib sazı alacam sinəmə. Onda coşa gətirmə onu. Mən istəyərdim sözə başlayım, yəni bir daha qeyd edeyim Samirə xanım idealımdır. Və istəyirəm ki, mənə verdiyi ikinci şansı itirməyim. Samirə xanım deyirəm. Ay, çox sağ olun bir daha. Alqışlar. Xoş gəldin. Aşığımızı bir aşığa layiq alqışlar gəlsin. Uğurlar olsun. Ben sana inanırım. Qələbənə inanırım. Uğurlar. Ləman.